Buranın gözəlliyini nə fotolar, nə Google xəritəsi tam ötürə bilmir. Montenegronun paytaxtı Podgorica şəhərindəyim. Gəzdiyim park o qədər yaşıl, o qədər böyüdü ki, iri ağaclar, quş səsləri və çayın dərin axını. İçim çox sakitdir. Bir balıqçı dayı yanımdan keçdi və mənə nəsə dedi. Birinci başa düşmədim, sonra tərcümə elədilər ki, yerli dildə saçların çox gözəldir deyibmiş. Yekunda həmin dayı bütün səbri ilə rus dilində mənə balıq tutmağı öyrətdi. Şəhərin düz ortasında Millenium körpüsü var, altından isə Moraşi çayı axır. Körpüdən çaya açılan mənzərə gözəldir. Bu arada Podgoricada demək olar ki, göydələn görmədim. Şəhər mərkəzi isə bizim məşhur Targovun daha mini və köhnə versiyasını xatırladır. Həmin küçələrdə Aleksandr Pushkinin və Vysotskinin abidələrinə də rast gəldim. Vysotskin plitəsində əgər yenidən doğulsaydım, Montenegro mənim ikinci vətənim olardı yazılmışdı. Axşam isə kluba getdik. Məkanda səslənən playlist niyəsə elə bil 2005-ci ildən qalmışdı. İkinci qəribəlik isə DJ-in geyim tərzi idi. Elə bil bankda iş saatını tamamlayıb çıxıb birbaşa bura gəlmişdi. Olsun, yenə də biz çox əyləndik. Videonun ardını isə paylaşacağam. İzləmədə qalın. Görüşərik.